axşamlı xəbər iqtisadi televiziya replində bol idman vaxtıdır. Verişin aparıcısı Mənkanan Hakimov. Qonaqlarım futbolumuzun milli komandamızın üzvü, Qəbələ klubunun futbolçusu Cavid Hüseynovdur. Cavid salamlayırıq. Siz xoş gəlmisiniz. Və daha bir qonağım futbol agenti, futbol meneceri, futbol sahəsində kifayət qədər tanınan Səbohi Səfiyalıdır. Səbohi istə salamlayır. Xoş gəlmisiniz. Çox sağ olun. Fırsatdan istifadə edərək ilk olar hər ikinizi təbrik edirəm. Çünki həm Səbohi, həm Cavid Cəbrayılıdır. Cavid Cəbrayılın Qaracallı kəndindəndir. Oktyobrun 9-u həmin bu kənd erməni işğalından azad olundu. Səbuhi isə Horovlu kəndindəndir. Oktyobrun 4-ündə həmin ə, Horovlu kəndi düşmən taptağı altından azad oldu. Və hər kənsiz bu münasibətlə təbrik edirəm. Ümid edirəm ki, qarşıdakı günlərdə ordumuzun uğurlu əməliyyatları nəticəsində digər ərazilərimiz də erməni işğalından azad olunacaq və biz ə, futbol, idman ictimaiyyətində kifayət qədər ə digər Qarabağın digər ərazilərini təmsil edən bizim ə, tanınmış idmançılarımız, futbol, ictimaiyyət, idmançılıqdan, tanınmış jurnalistləri və ə, nümayəndələri var. Onları da bu münasibətlə təbrik edə biləcəyik. İstədim əilk olaraq bununla bağlı hər kinizə xoşluq ünvanlayım ki, hansı istiləri keçiriz. Hazırda bilirəm ki, sosial şəbəkələrdə Səbəhənin xüsusi ilə kifayət qədər təbrik edənlər var, hətta indirən, ondan qonaqlıq istəyənlər də var bu münasibətlə. Ə, xəbəri necə bildiniz? Ümumiyyətlə bu son günlər ordumuz tarix yazır. Dövlətimiz tarix yazır və 2 həftə ərzində çox qısa bir müddətdə 34 kənd, bir şəhər, bir qəsəbə strateji yüksəklik düşmən işğalından azad olunub və inanırıq ki, qarşıdakı günlərdə də Erməni qoşunları bizim digər ərazilərimizdən də çıxacaqlar və Dağlıq Qarabağ Azərbaycanın necə ki, sənəddə bu belədir və artıq bu əməldə də belə olacaq. Buyurun Səbəh elə, sizdən başlayaq daha sonra cavab, siz də fikirlərinizi bölüşərsiz süxhalından azad olunan gün artıq bir söz söhbətlərdə dolaşırdı. Bəzi adamlar yəni səs söz var idi ki, cəbralı deyəsən azad olunub, amma rəsmi təsdiqi yox idi. Türkya mətbuatında çıxdı deyə bir az aradasa inandıq ki, deyəsən, çünki biz Müdafiə Nazirliyinin rəsmi saytında və yaxud cənab prezidentin twiti olmayana qədər biz ona inanmırıq ki, hansı mənbə oldu olsun. Təbii. Ki. Ona görə də o ona qədər də hadisə hazır idiq ki, deyəsən, belə bir şey var. Yə, ona görə də biz, eee, rəsmi təsdiqləndikdən sonra prezidentin tweeti oldu. Bəli, prezidentin tweeti oldu axşamüstü. Çünki mən də avtomobillə gedirdim yolla. Hadisə yenə baxmayaraq eşitmişdi, artıq türk kütlə mətbuatında yayılmışdı. Yəni o tweetdən sonraki bir anda bütün radio stansiyalarda elan elədilər ki, tut bir neçə saniyə əvvəl cənab prezident Ali başkomandan bunu açıqladı. İstə istəməz nə qədər olsa ki, bilirdim demək olar ki, hazır idim, amma yenə də adam bir anlıq özünü itirdim. Mən tez avtomobili yolun sağına çəkdim ki, birdən özümü vaslı olmaz, nəsə bir emosiyadır, nəsə özümün nəsə idarəni itirdim, hər şey ola bilər. Çünki çox belə indi nə məlum izah eləyə bilərəm, sözlə yəqin ki, izah eləyə bilmərəm. Çünki 30 ilə 93-cü ildə işğal olunub avqusta və mənim onda olub 14 yaşım. Mən həm məktəbə də orada getmişəm, elə yəni, məşəhərdə gözümün qabağında da evimiz də və bir anlıq elə ki, o hər şey adamın gözünün qabağına gəlir ki, onu istə istəməz həm hər kəsin də nə qədər danışsanda yaxşı sözə dəyə bilərsən ki, yəni, belə olacaq, belə olacaq, bizə də qaydadacağıq, mütləq qaydadacağıq. Yenə bizim həyatımız orada davam eləyəcək. Amma ki o e, elə bir istəydi ki, yəni çoxdan gözləyirdik, inanırdıq, bilirdik ki, olacaq və xüsusilə də Alibaş komandanın qətiyyətli çıxışı, oydumuzun ardınca əməliyyatlar, biz o video Müdafiə Nazirliyinin yaydığı videolardan gördük ki, düşmən necə e, məhv eliyilə düşmənin bütün ordusunu, canlı qüvvəsini və artıq demək, e, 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 hə. yəni demək olar ki qoyub qaçıb və texnikası. artıq qoyub qaçacaq mütləq qoyub qəsacaqlayan ki artıq demək olar ki düşmənin bütün müqaviməti qırılıb. Ona görə də tezliklə bütün rayonların azad olmaq xəbərini alacağıq inşallah tezliklə və bizim kənd düzdür mən kənddə doğulmuşam. Bir 5-6 il orada yaşasam da rayonun özündə məktəbə gəlmişəm. Ona görə də daha çox rayonun rayonunda yaşanmışam deyə mənim üçün hər ikisi belə demək əsası idi. Ona görə də nə bilim belə deyim Cavit Cavit də düzdür Cavit də rayon da kənddən adın olsa da o da rayon da mə Cavit rayonundan tanidəm əslində. Cavitin rəhmətli mərzum atası siz bilirsiniz ki, o Qara Bağ döyüşlərində də şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hı. Mən o bizim idman müəllimimiz idi və biz onda o vaxt sevinç kuboku var idi. Biz futbolu isə məktəbdə dəsəndə həm kuboku, sevinç kubokunu oynayanda, eee, o Sakit müəllim bizim məşqçimiz idi və onda Cavid Balaca uşaq idi. O onu 3-4 yaş ola idi. 90-cı ildə filan belə bir vaxtda, yox 92-də hadisə 4 yaş belə olardı. Balaca Hı. Cavid özü ilə məşqə gətirirdi. Onda sonra da mən bildim ki, bu Cavid həmin Cavid idi. Elə sən demə. David. Buyurun, sizin fikirləriniz. Yəni sözün düzüsə bu oyun dediklərində elə bir sağ, həqiqət odur ki, biz də mütamadlı olaraq, yəni istərsəniz, yəni ağımız, qəlbimiz hamısı həmin o döyüşgedən zonalarda idi. Yəni məlumatlar topluyurduq. Yəni düzdür, tam şəkildə həqiqətən məlumat verilməsi də yan yəni, yaxşı olacaq, yaxşı olacaq deyilirdi. Hardasa söz söhbətlər gəzəndə, yəni Səbəyin vurğuladığı kimi, yəni insan hə bu məsasən Cəbrayil rayonu yaxın günlərdə azad olunacaq. Yəni çünki əsas oradan başlamışdılar. Sadəcə həmin vaxt o prezidentçi çıxış elədi, ailə başqamandan çıxış eləyəndən sonra, yəni rəsmi olaraq dəstəkləndən sonra daha başqa hisslər gəlir insanlarda, insanda yəni özündə həmin anda Yəni yaşadığımız ev, məsələn, kəndimiz, babamın, nənəmin, yəni iki babalığım da qonşu olublar. Yəni həyatləri, yəni hər bir yadımda göz yaddaşımla hə, önümdə canlanır və başqa hisslər yarana insanda. Yəni bugünkü gündə şükürlər olsun ki, ə, biz xalq olaraq buna hazırıq. Yəni həqiqətən də o iç döyüşlərinin iç günündə o ondan da qabaq yəni ali baş komandan prezidentimiz cənab İlham Əliyev çıxış edəndə ki yəni səfərbəriyə yəni orduya yazılma həqiqətən o səhrəsə gün yəni içmən qarışıq yəni üz tutdum ora və mən də yazıldım. Hə yəni, bu günün bu günündə də gözləyirəm. İnşallah ehtiyaz olarsa canla başlan. Yəni baxmayaraq ki təvəttümsə üzr istəyirəm. Sizin atanız da könüllü döyüşçü idi. Üzr mənim atam da ə, könüllü gedəndə Biz 3 uşaq idik, körpə uşaq idik. Yəni 3, 5, 7 yaş arası. Yəni fərqlər var idi, 2 yaş-2 yaş. Yəni bugünkü gündə mən də özümü hazır istəyirəm. Hətta evdə metamadı olaraq, yəni aşılayıram ki, yəni ehtiyac olarsa, yəni məndən ərizə düzə bilərsən, yəni mən də gedəcəm. Yəni bunu canı könülən deyirəm. Yəni əsas vətəndir, təki bundan sonrakılar, yəni gələcəyimiz o vətəni, bizim vətənimizi tam olaraq görsünlər. Yəni bütün Qarabağ azad eləyək, inşallah. Yəni bizim kimi oğlanlar, yəni hal-hazırda da döyüş bölgəsində olan bizim qəhrəmanlarımız, yəni şanlı ordumuz, yəni vətən üçün gedirlər ki, gələcək nəsil yəni bu şeydən azad olsun. Vətənimiz daha xəritədə baxanda qırmızı işarə ilə 20% görsənməsin, tam görsənsin. Amma yəni, inşallah bu tərzliklə olacaq Allahın izni ilə. Həqiqətən də mövzu vətəndirsə, ciddi təfərrüatlı və həqiqətən də ə, hazırda vətənimizin keşeyində dayanan əsgərlərimizə Allahdan güc, qüvvət diləyirik. Onlara uğurlar arzu edirik, ümid edirik ki, ə, yaxın günlərdə, yaxın zamanda ə, ə, cənab prezident və ali başkomandan İlham Əliyevin dediyi kimi torpaqlarımız işğal altından azad olacaq və biz ə, artıq Əla siz də yaxın günlərdə ə, həmin ərazilərdə müvafiq ə, təmizləmə işləri, təhlükəsiz tədbirləri görəndən sonra həmin kəndlərinizi ziyarət edə biləcəksiniz. Və ə, düzdür, bu günlərdə bir tərəfdən sevinç, qürur, fərəh hissi keçirəcəyik. Həqiqətən də Səbuhu da qeyd etdi, Cavid də qeyd etdi. Yəni təbii ki, biz xalq olaraq, millət olaraq həmişə həmrəy olmuşuq, bir olmuşuq, amma bu günlərdə həqiqətən də çox möhtəşəm bir hemrəyli var insanlarda və elə prezidentin qətiyyətli çıxışlarından sonra hamı bir yumruq kimi məsələ cənab prezidentin ətrafında birləşib və lakin digər tərəfdən təəssüf ki, bizim erməni kimi düşmənimiz var və bilirsiniz ki, mülki insanlara münaqişə zonasına daxil olmayan şəhərlərimizə ə, ara sıra ə, atəş açırlar və elə bildiyiniz kimi ötən gün Gəncədə ə, biz insanlarımız həyatlarını itirdi, yaralılarımız var. Allah həyatını itənlərə rəhmət eləsin, yaralılarımıza şəfa diləyirik. Belə milli komandamızda sabah keçiriləcək futbol mövzusuna kiperlə qarşılaşacaq. Məsələ Ermənistan tərəfinin məs bu terror aktına görə oyun Bakıda yox, öncədən planlaşdırıldığı kimi Bakıda yox, Albaniyada keçiriləcək. Çünki AFFA öz növbəsində daxili təhlükəsizliyə zəmanət versə də Ermənistanın Gəncə, Bərdə, Beyləqan, hətta Xızı və Abşeronu da min keçirə raket atması səbəbindən oyunun UEFA-nın təbii ki, təhlükəsizlik qaydaları var. Oyunu məcburiyyətdən Albaniyada keçirməli olacaqlar və milli komandamız oyuna qara sarıq ilə çıxacaq keçid alaq futbolla milli komandamız son olaraq Albaniya ilə oyununu incələmək istədim. Kiprlə oyunu, oyunu müzakirə etməzdən öncə Monteneqro ilə görüş haqqında istərdim fikirlərinizi bölüşək. Monteneqro ilə qarşılaşdıq və düzboyunda komandamız yaxşı təsir bağışlamadı və 0:2 hesabı ilə məğlub oldu. İstərdim bu Kikoları bu oyunla bağlı fikirlərinizi bildirəsiz. Bir çox məqamları burada önə çəkənlər var. Həm o o törtüyün keyfiyyəti həm saat baxımından 10 öncə təşkil olunan mətbuat konfransında Qalaqarayev bununla bağlı fikirlərini bildirib, lakin bilir ki, təbii ki, bunlar bəhanə olmamalıdır və bilir ki, məğlubiyyət bizdə narahatlıq yaradıb. Cavit istədim bir milli komandanın üzvü kimi ilk olaraq sizin fikirlərinizi alaq. Yəni oyununu ki, milli oyununu yaxın keçirdiniz. Milli komandada, yəni Monteneqroda açıq danışsaq, yüksək səviyyəli oyun nümayiş etdirmədi mənim fikrimcə. Sadəcə səfrlər, bəlkə də heçsələrə nəticələnə bilərdi oyun. Bəli, çox kobud səfrlərlə, fərdi səfrlərə yol verdi bə bu səhflərdə elə futbol səhflərdən qurulmuş bir oyundu və bu səhflərdə təəssüf ki, həlldici oldu millimizin məğlubiyyətində. Mən belə düşünürəm boyunca spesifik deyil bu mövzuda. Hə, iyici olaraq deyim ki, mənim üçün çox çətindi çünki hal-hazırda da mən futbol oynayıram. Təbii ki, yəni komanda yoldaşlarım olublar. Baxmayaraq ki, mən bu Debazen gəlişindən sonra milli komandada yer almıram, amma ona, ona baxmayaraq Hələ, olmaz, onların, ki, hə, hələ də onların yanında özümü hiss edirəm. Yəni o hisləri keçiridirəm. Qararın dediklərində də sadəcə olaraq oyunun belə deyim də o örtük həqiqətən də pis idi. Nə deyə bilmərəm ki, o, o da biraz bəhanə kimi çıxır ki, fikirlər bəlkədə hazırda torpaqlarımız uğrunda gedən döyüş bölgəsindədir. Yəni Be. çox amil var. Yəni O əslində bütün bunlar bəhanə olmamaldı. O biz futbolsu kimi də hər zaman bizə deyiblər. Yəni biz bunu belə də qəbul edirik. Həqiqətən də belədir. Sözə fərdi səhvlər həqiqətən çox oldu. Özü də belə deyəydə sən iç qolu götürəndə, yəni qapçı meydançası ətrafında olur. Yəni müdafiəçilərimiz çoxlu səhfi də var. Yəni həqiqətən qapçımızın da kobu səhvi var. Emilin də nə qədər çox istəsəy, nə qədər yəni tərifləsək, yəni səf səfdir, görə düzü deyəsən. Yəni çıxışda, yəni mən, mən elə düşünürəm ki, Emil o topu götürə bilərdi. Yəni çıxışda yəni düz oynasa idi o topu götürə bilərdi. Burda bədəvi də bir az zamanlaması gecikir. Yəni baxanda təkrarı da 3-4 dəfə təkrar-təkrar baxdım. Zamanlama da bədəvidə səhv idi. İkinci qolda Yəni biraz bəhullun kobud səhvi hə, var idi. Davudun da kobud səhvi var idi. Emil sözün düzü, yəni mən ıı, futbolda olduğum üçün Emilə başa düşürəm. Yəni o bütün bədəni ilə topu çörə atmaq istəyirdi. Sadəcə o dəydi. Yəni fırlandı top qapıya girdi. Bu kobud səhvlər var idi, yəni nə deyə bilərəm. Hə. Səbuhi, sizin fikirləriniz, təsəvvürləriniz maraqlıdır. Zaviddən fərqli <laughs> olaraq daha rahat danışa bilərəm. Təbii ki, hərəkətlərlə çox yonda <laughs> birlikdə <laughs> <laughs> işləmişəm. Amma yenə də da rahat məndə danışmaq. Ümumiyyətlə oyundan qabaq çox vacib oyun idi qrupda birinci yer tutmaq baxımından. Çünki xal fərqi cəmi 3 idi Monteneqro ilə və səfərədəki qələbə bizə artıq ilk pilləyi iddia eləyə biləydik. Düzdür, hələ də çox şans itirilməyib, indi başqa söyə danışaq, amma sırf oyuna gəlincə komandanın məsələn, mən belə xoşduram ki, komanda oyundan sonra statistik analizə baxmaq, statistik göstəricilərə baxmaq. Məsələn, 2-ci pillədə oyunda bizim komandada heç bir dil yox idi. Hər şey komanda çox yaxşı oynadı. Gol vəziyyətləri yaratdı, gol vurdu və qalib gəldi. Yəni bir layiqdir də qalib gəldi. Və orada Azərbaycan yığıması ilə Kipir yığımmasının arasındakı statistik göstəriciləri müqayisə edəndə elə çox fərq yox idi. Məsələn, topla oynamada hər halda Kipir daha üstün idi bizdən. Orada hər halda bir təxmini 52-48%-nə oynama kimi bir fərq var idi. Kipir daha yaxşı idi. Hücum sayında düzdür, hücum sayında hər halda 1-2 hücum fərqi ola bilər idi. Amma buda ən önəmli alim amil var ki, i e, komandamızın e, qapıya zərbələrin sayı rəqibinkindən çox, təxminən 9 zərbə vurmuşdur. Amma bu oyunda bizim cəmi 6, 6 zərbəmiz olub ki, onun cəmi biri çəkiciyə düşüb, yəni təhlükəyə olub. Həqiqətse bu amili biraz qabaq atmaq olar, çünki bu oyunda da iki rəqibin statistik e, göstəricilərini müqayisə edəndə yenə də Monteneqo bizdən 2-0 hesabı ilə qalib gələcək. Qədər üstün futbol Bəl oynamadığını görürük statistika ilə. Çünki hücum sayı aşağı, yuxarı, yöndi, hətta topla oynama Azərbaycan da daha yaxşıdır, daha üstündür. Hətta 53%-47% kimi rəqəmlər var və orada daha yaxşıdır. Bu sadəcə bir az hücumda dişsizlik öz özünü göstəirdi və mən yenə də yenə də bilmirəm çünki komandanın içində olmadan oyunçuların vəziyyətini məşqçi daha yaxşı bilir amma yenə də təcrübəsinə əsaslanıb Şeydayev strategiyasında oynamaq mənzil daha düzgün olardı. Bəzi mövzulara elə bu məqamlara toxunmaq istəyirəm. Çünki Qurbanli milli çempionatda nə qədər Çox qol vursa da, yaxşı göstərsə də, bu milli çempionatla Millətlər Liqası eyni turnir deyil. Oradakı müdafiəçilərlə tutaq ki, Azərbaycan çempionatında oynayan müdafiəçilər eyni deyil, eyni səviyyədə deyil. Əfsədavın bizə o oyunda lazım olan təcrübəsi çox üstünü idi. Çünki Əli Qurbaninin belə səviyyədə yəqin çünki İdan çempionatında çıxış eləyib və bir belə səviyyədə o onun ilçi oyunu idi. Həraz birdən belə onu belə vacib oyuna buraxmağı mən demə düzgün hesab eləmirdim əslində. Çünki Hansa yoldaşlıq oyunu oynanmış olsaydı, oyda bir də oyna çıxmış olsaydı, hə, indi Şeydaevi əvəzinə Qurbanını qoymaq olardı. Birinci buna buna toxunmaq istəyirdim. Çünki Kip ilə oyunun heyətini müqayisə edəndə cəmi 2 dəyişiklik var. Bir də Qurbanı, bir də Təmkin Xərizadənin yerinə Nami Qələscə. Onda Təmkinə biz başa düşdük çünki onun zədəsi var idi deyə. Həl. Mesud İdnam qələskərov. İndi o hansı, indi o da namayın yerinə tutaq ki, mənim fikrimcə Rəhmanı da oynatsan aşağı-yuxarı eyni şey ola bilərdi. Yəni belə çox şey dəyişməyəcək, çünki onlar təxminən eyni səviyyəli futbolçulardır. E, və amma məsələn Qurbanı ilə Şeydavı müqayisə eləyəndə, e, yəni ki belə o şeydə üstünlüyü ayırdam, yəni bunu seç belə əsaslı olaraq bir məqamı toxunmaq istərdim. Hətta Şeydav yayın kirazlaşarsınız bu fikirdən, klubların çıxış etdiyi klublarda belə Zəif təsir bağışlayanda, heyətə düşməyəndə belə bu futbolçu milli komandada bələ. tam fərqli performans sərgiləyib, tam fərqli futbol sərgiləyib. Həmişə milli komandada daha istəyirli olub. Yəni həqiqət olsaydı, mən deyirəm, bəlkədə indi udardı, udmazlıq indi onu heç kim deyə bilməz. Amma ki, məsələn, bu günün oyunundan oyundan qabaq da desəydilər ki, düzgün seçimdir ya yox. Məsələn, oyundan qabaq da mən deyərdim ki, Şeydayevi qoyub Qurbanını oynatmaq bu oyundan qabaq demək olar. Düzdür, oyundan sonra danışmaq daha rahatdır. Təbii əli qurbani, Aha, tam, ay, ay, sallad, ki, Əli Qurbanov gol vursaydı tamamilə fərqli bir vəziyyət olardı. Ya ofsaydıq və ya xal yətilsəydi oyundan Bən... biz heç kim deyə bilməzdik. Qurbanov <laughs> isə səhv etsin də, amma nəticə belə olub deyə biz də rahat danışa bilərik oyundan qabaq, amma məsələn, heyəti görəndə artıq məlum oldu ki, niyə Şeydav yoxdur. Və mən çox maraqlıdır ki, onunla bağlı da mən bir açıqlama görmədim oyundan sonra ki, Şeydav niyə üçün komanda ilə vacib oyunçusudur, ən çox gol vuran oyunçudur, milli komandada niyə yoxdu ilə bağlı nə belə bir sual da olmayıb, heç o da bu barədə də danışmayıb amma məsələn o sxemə gələndə belə bir çox dəyişiklik yox idi. E, aydın məsələdir ki, Dirbiazi 2-ci döyən oyundan sonra nə isə, çünki oyunu da çox yaxşı oynadı komanda. 2 dayaq yayı müdafiəçisi Camalov və Qara, onlardan irəlidə Rəhim Sadıxov və Namiq Ələsgədavın oynamaq, yəni 2-ci döyəndə təxminən eyni, eyni sxem idi. Eyni, eyni heyət müdafiə xətti eynidir, 3 e, mərkəz müdafiəçisi belə bir güclü dəyişiklik yox idi. Bir dəyişiklik sadəcə yenə dediyim kimi fəəli səhvlərdən ki necə biz golu buraxıb məğlub olduq. Bəhlunda birinci qolda, birinci qoldakı məsələn topu künc zərbəsinə vurmağını deyirlər, çünki müdafiətiydi, künc zərbəsinə vurmaq yəni səhv sayıla bilməz. Amma ondan qaldırılan top da məsələn mənim üçün çox maraqlıdır ki, çünki rəqibin heyətində kimədirsən ki, Monako-dan bir futbolçu dilən, Hamı Yovetisi deyəcək. Dəbi. Monakada oynayır və deməli bu komandanın ən yaxşı, ən təhlükəli futbolçusu Yovetisi idi. Ona qarşı ən xüsusi tədbir görülməlidir. Digərlərinə qarşı hə, sən nəzət müki fərdi oynamaq lazımdı bəzi məqamlarda ona qarşı digərlərinə qarşı, qarşı nəsə Bəli. belə çox amma ən yaxşı oyunçunun mütləq övədici və belə fərdi şəkildə lazım olsa əli ilə tutub saxlamalı idi ki, əbi buvulmasın. Digərlərində eyb yox və o da gəldi bizə gol vurdu. Və orada çıxışda Əmbalayevin çox belə anlaşılmayan bir çıxışı var ki, yəni ki, bir çıxdı, topa çatmadı. Top ondan 1 yarım metr qabaqdan vurduldu. Yəni orada bir səhv buraxdı və ikinci qolda bəhəlməli ki, o bu cəhpi var. O da mənim fikrimcə Yəni düz etsə o özü ilə danışanda səhv etmədi amma mənim fikrimcə belədir ki, birinci topu bölmüşdü, ikinci zərbəsindən çaymışdı. Bəli, mən də o meqan fikirləşdim. Fikirləşdim ki, mən yenə ikinci əvəzinə çıxarda adam. Yenə gol olar. Deyərlər ki, nə oldu elə sən görürsən ki, ikinci zərbəsindən gol vururlar, niyə çıxardı? Sonra görə istədi ki, topu çəksin. Çəkəndən sonra <striking> topu aldılar və belə çox uğursuz şəkildə gol oldu. Çox uğursuz şəkildə gol oldu ki, oyun bağlayıb məsələn bilsə ki, belə topun getmə ehtimalı var, yoxsa o yıxılmadan ayağı ilə topa çıxarda bilərdi. Amma o istədi topu tutsun, hə. Və ondan da oyunun da gedişində siz maksimum zədləndikdən sonra Azərsalahlı çıxdı. Hə Azərsalahlı üç müdafiəçinin Abbas sağa keçdi. Azərsalahlı üç müdafiəçinin solunda hə oynaya bilər. Çünki o keç keçlədə də heyətdə oynayıır. Onun fiziki göstəriciləri də imkan verir ki və, və sol ayağı olmağı ən əsas. Çünki biz müdafiə xəttində demək bir dənə Antondus sol ayaq sol mərkəz oynayır və o biri digər müdafiəçilərin hamısı sağ ayaqdır və onun sol ayaq olmağı da belə üstünlükdür. Amma oyunun gedişində həraz 60-cı dəqiqədə ki ütdikdən belə üç dəyişiklik də elədi və Səmi dəyişib, iki, həm Qudbani meydanında oldu həmin dəqiqələrdə, həm, həm Şeyda meydanında oldu və 2 hücumçu ilə oynamaq istədi. Onda Salahlı məcbur sol yarım müdafiəçi oynadı. Və biz Salahlı üçün sol yarım müdafiəçi oynamaq çox çətindir. Mən evet. məsələn orada bəlkə Anton harda-sa sol cinah e, oynayıb Neftçidə bəlkə daha çox hücuma qoşula qoşulmaq şansı olun deyə o bəlkə daha çox ola bilərdi ki, Salahlı arxada oynayardı, Anton qabaqda oynayardı. Amma o da Salahlı məcbur sol yarı müdafiəçi oynatmaq bizə qarşıdansa o çox narahat idi. Yəni özünü çox narahat hiss elidi. O da göstərildi ki, çox, çox narahat hiss elidir. Qara ilə coşkunun dəyişilməsi indi də bir qədər o müzakirə so, oldu istədi, ki, hücuma meylli oynamaq istədi. Ona görə də daha çox yəqin ki, çünki qaranın yerinə e, mən heç demədim Cavidlə necə bir söhbət edəcəyəm. Evet. O da necə qaşıılmaq istəmir müzakirə edə. Evet. Qaranın yerinə Diniyevi buraxmaq, bəli və, və ən əsası fərdi səhvlərdən danışdıq və bizim e, oyunda məğlub olmağımızın fərdi e, səhflər deyərdim ki, fərdi nasil olmağının bir göstəricisi də Rəhim Sadıxovun həddən artıq zəyif oynamağıdır. Həl. Rəhim Sadıxov çünki Kifirə qarşı demək olar ki, həll edici fiqur olmuşdu. Həll edici amil Rəhim, rəhim Sadıxovun yaxşı oynamağı idi bu və bu dəfə çox zəyif oynadı. Komandanın yan yəni, üstünə çıxa bilmədi. E, Komandanın üstünə çıxa bilmədi deyə e, və biz o qabaqda bizə top qalmadı. Çünki onsuz da iki dayaq yayı müdafiəçi həm Qara, həm Camalov da həc müdafiəyə e, müda kömək elədiyi üçün qabaqdakılar daha çox yaradıcı futbol oynamalı idilər və hər hansı Dinievi buraxmaq biraz ondan hesablanmışdı. Amma sonradan ikinci golun gəlməyi artıq demək olar ki, düzdür, Əbdullanı son anda döyüşə atdı, amma artıq Yə belə aydın, məsələ, çox çətin idi oyun artıq oyun oyunu. Bu Cavinin qeyd etdiyi bir faktı da vurğulamaq olar ki, komanda hər hansı oyuna köklənməyində istə olunurdu ki, komanda belə də oyunçular da bir-birə sönüklük və sanki o oyuna köklənmədi. Hamının fikri istə olunurdu ki, oyunda deyil, çünki bu qədər hadisələrin içində biz özümüz elə Amı biz gördük ki, Qara Qabğanın oyununda Qara Qabğada orada biraz başqacə idi. Hə? Orada vəziyyət biraz başqacə idi. Orada atılmaq çox biraz başqacə idi. O şeydə çünki bizim özümüz biləsən gündəlik həyatda belə hər gün gözümüz telefondadır, qulağımız səsdədir ki, nə oldu, necə oldu, əskərlərin vəziyyəti necə oldu, hamının hansısa bir yaxını ordadır, çünki bir ailə yoxdur ki, bu gün əzizi, yaxını döyüş bölgəsində olmasın. Ona görə hamının narahatdı və o oyunçuların da kiminlə keçildiyini bizə dəqiq bilmirik. Kiminsə bəlkə daha yaxını o döyüşdədir, bəlkə nəsə 2 gün də ondan xəbər ala bilməyirik, bəlkə ki narahatdı. Çünki elə bir şeydir ki, burada indi futbolçulara belə biz üstlərinə belə tam belə ayağına gedə də bilmədik. Ona görə də nəyə biraz başa düşəyəyəm biz. İnandıq ki, inanırsınız. Təbii ki, biz inanırıq ki, sabah milli komandamız Kipirlə görüşdə bu hadisələrin gəlişi yaxşılığa doğru dəyişir. Bu da bir cəphədir. Bu da bir cəphədir və bu cəphədə də bizim futbolçularımız döyüşürlər. Bu da bir döyüş meydanıdır və ümid edirəm ki, Kipirlə necə səfər qarşılaşmasında biz qələbə qazanmışdıq və sabahda komandamız ən azından ə, məğlub olmayacaq və yerə gəlmişkən oyun öncəsi Debiazinin mətbuat konfransı baş tutub. Statollar dəbiyə bildirib ki, sabah çalışacağıq ki, situasiyanı öz xeyrimizə dəyişək və məğlubiyyəti unutduraq. Heyətdə zədəli və cəzalı futbolçuların olması müəyyən dəyişikliklər etməyimizə səbəb olub. Komandanın kapitanı Maksim Medvedev ki, pillə görüşdə yeganə qolumuzun qələbə qolumuzun məğlifi zədəli olduğu üçün oynaya bilməyəcək. Həmçinin digər futbolçumuz Təmkin Xəlilzadə və Əli Qurbaninin oyunu boynamayacağı sabah keçiriləcək müayinədən sonra məlum olacaq. Heyətdəki dəyişikliklər gəlincə Bədavi Hüseynov, Cəzalı Bədavi Hüseynovun əvəzinə Elvin Bədəlov, Maksimin yerinə isə Azel Salahlı oynayacaq. Oyun sistemində hər hansı dəyişiklik olmayacaq. Kiper və Montanaqura qarşı necə oynamışıqsa, yenə eyni sistemdə mübarizə aparacağıq. Ancaq rəqibdən və oyunun keçişindən asılı olaraq, ehtiyac olarsa taktiki dəyişikliklər də dəyişiklik edə bilərik. Bu fikirlər Debiaziyə məxsusdur. Yeri gəlmişkən xatırladım ki, oyun sabah keçiriləcək Albaniyanın Elbasan Arena əsında başlacaq oyun və Bakı vaxtı ilə saat 20:00-da başlanacaq. Debiazin fikirləri ə, aydındır. Cəbrizin fikirlərinə şərh istəyəcəm sizdən səbahi. İstədim ilk olaraq daha bir məqama toxunaq. Sosial şəbəkələrdə fikirləri oxuyurdum oyunla bağlı və əziz əzəkçilər lider problemini qabartdırdılar mələdə Cavid. Bu fikrə münasibətiniz maraqlıdır. Həqiqətən də Yəni mən bu fikirləri haqq qazandırıram nəyə görə? Çünki ə, Maksim Medvedev zədələndi, daha sonra Qarana əvəz etdi. Yəni meydanda komandanı idarə edilən bir futbolçu təəssüf ki, görmədik və ümumiyyətlə Maksim Medvedevin də liderliyini belə deyədə tam olaraq ə, hələ milli komandanın tam olaraq onun lideri kimi görməyənlər var. Yəni sizin fikirləriniz maraqlıdır. Yəni həqiqətən mi bu gün milli komandada lider problemi yaşanır? Bəl, təbii ki, sülman oladsa. Yəni fikirlərinizi sərbəstə bilərsiz. <laughs> yəni burada heç kimin bu fikirləri xətinə yə düşməyəcək. Yəni <laughs> bu <laughs> sözün açığı, amma nəyin ki, Millidə, yəni hər bir komandada lider futbolçu da olsunlar. Yəni o danılmazdı, çünki məhcisi hər bir şeyi görə bilməz və yax da köməkçiləri o səfət millidən gedirsə, bu artıq iki qat zəiflədəcə bilər. Yəni bizim millidə də Sönüz Rəşadtan sonra yəni bu problem var idi həmişə Rəşəddən sonra olub, indiyə kimi olub. Demirəm Maksim öftəsindən gələ bilmir və yaxud Maksim zəyifdir. Bu barədə nəsə danışanmaram. Amma uf, belə deyim də Yurçevitsin vaxtından mən danışım. Yəni 4 oyun mən özümdən götürürəm ki, 4 oyun mən çağırılmadım. Sonrakı 4 oyun Yurçevits məni dəvət elədi. Hans ki vəziyyət pis idi həqiqətən də. Yəni mənə eşdiyi ilə şey o oldu ki, sözün açığı əgər düzgün danışmaq lazımsa, komandanı yığ. Mhm. Bu <coughs> 7-ci yəni, dövründə <coughs> də var idi bu problem. Yəni var idi, əlbəttə var idi. Yəni yenə deyirəm, Rəşadtdan sonra biraz çətinlik çəkir komanda da. Hətta mən elə-belə -elə söhbətdə, yəni harda-sə oturub ediyəndə, söhbət ediyəndə, yəni mən dəfələrlə <coughs> mürəqəbə etmişəm ki, milli komandaya gənc xarakterli kapitan lazımdır. Hansı ki uzun illər. Məsələn, Ajax-da indi hazırda ki, Delikt kimi bir uzun illər, yəni bu çox komanda, milli komandaların ö, praktikasında var ki, yəni orada yaşlı futbolçu olsa belə, hansısına cavana veriblər, amma bilirlər ki, yəni qarşıda hər hansı bir 10 il bu milli komandanın yəni, forması. Bilir, bir növbə gələcəyi üçün hazırlıq verə bilər. Yəni bu hazırlanmalıdır məyə ilə gəlir, indidən hazırlanmalıdır ə e, yurtserv vaxtında da, yəni bu problem var idi. E, Sözünə sən belə azarkeşdə bəlkə başqacə düşünər. Yəni mən çağırlanda da mənə bu haqqda dedilər. Yəni mən də əlimdən gələn qədər köməkli elədim. Yəni oyunlarda istər məş prosesində, istər necə deyim, komanda oyuna çıxanda, oynasan və oynamasan belə. Yəni o tam başqa ab-havadır, tam başqa hissi və sən çalışmağı sanki o millik komandada nədir? E, o hissi keçirdə bilərsən. Futbolsuvar, futbolsuvar sənə baxanda o hiss ilə alışıb yansınlar ki, sən əsas, yəni taktikadan söhbət gedə bilməz burada. Əsas nə e, alışıb yanmaq, yəni bayraq üçün oynamaq. Yenə deyirəm, sən istəyin o qədər maksimal dərəcədə olmalıdı ki, yəni, meydançada hər qarış uğrunda mübarizə apara biləsən ən yəni, o hissləri ki, bir komanda milli komanda futbolsu keçirmirsə, yəni o ola bilər o oyun alınsın, o ola bilər alınmasın. Amma əsas olan indi bu dəqiqə azarkeşlərimizin də gözündə, hər, ə, sosial şəbəkələrdə də tənqid olunan nədir? İlk öncə istəyin olmamasıdır. Məsələn, kiperlənd oyunda istək var idi, maksimal dərəcədə idi. Amma indi hamı yazır ki, yəni istək yox idi sanki. Yəni, o, görə, ıı, yəni onun nəyə görə dalğavaarlı getməlidir, yəni onun həllini tapmaq lazımdır. Mən daha Hı -hı. çox danışmaq istəmirəm. Ə, səbəbi həm Cavidin sözlərinə əlavənsiz, həm də Debiazinin oyununcu cəmi mətbət konfransındakı fikirlərlə bağlı. Şəhər Cavidin Cavidə deyəsə biz o vaxt Qəbəliyə dəvət eləyəndə ümumiyyətcə bir məqsədlərdən biri oydu ki, komandada ki, biz də gördük ki, ümumiyyətcə qeyd eləyərik, yığımadı yox, klubda da dünyanın futbolcu olmaqladır ki, o həm dav-danış ilə, həm məşq prosesindəki özünü aparmağı ilə nümunə olur. O cavana da, legionerə də ki, görürük ki, bu futbolçu məsələn 100 yox, 150% məşq elisə, məsələn cavanana baxıb deməli ki, "və mən də onda belə məcburam belə elə, eləməyə". Və yoxda o eləməsə və yaxud hətta legioner eləməsə, məsələn o oyunçuna deyə bilər ki, "ha hə, mən isə legionerəm, sən" Tutaq ki, sən kənardan gəlmisən, məndən stolun olmalısan, məndən az məşq edirsən və yoxud cavanda onun kimi yibsən, o iradı bildirməli. Mən belə ola bilər ki, futbolçu dərdini kapitanə desin ki, o, o çox olur, çox olur, çox olur. olur. Futbolçu ol, məsələn, olur, məşqçi, futbolçu hər şey edə bilmir, tutaq ki, məşqçiyə məsələn, hər hansı bir narazılığı var, narahatlığı var, onu gəlib kapitanə deyə bilər və kapitan onu öz arasında məşq məşqlə məş həlli çox olub belə şeylər Təbii. ki bəs, məsələn, bu oyunçu bu, bu oyunçunun problemi var. O ola bilər ki məşq prosesində sən istəyən kimi məşq eləyə bilməsin, amma nəzərə al ki onun bu problemi var hə. deyə Ləni ki o məsəl bir dəfə məşq eləyəndə oyunçu səhv eləyəcək, məşqçi onu qışqıdacaq, ikinci dəfə qışqıdacaq və ayrılıq məşqdə oyunçunun arasında problem yaranacaq. O problemlərdə yaramamaq üçün məsəl həmin kapitan onda əvvəlcə məşqçini xəbərdar etdi ki bəzi çox olub bizdə ki, biz oyunçunun adını çəkmək istəmirəm, sadəcə çox belə oyunçu <laughs> var, bir məsələmə kimləndən danışdım ki, biz əvvəldən dediyim məşqçiyə ki, baxdı, o gəlib belə yaxınlaşıb belə söz deyib, o oyunçu bu gün məsələn tam gücünə məşq eləyə bilməyəcək, onun bir dənə problemi var. Məşqə başa düşürdü, nə səl etsə də göz yumurdu ki, yəni bu gün elə yox, bu gün mən bunu başa düşdüm və heç bir problem yaranmırdı komandada. Ona görə yığımada da daha çox lazımdır, daha çox məsələn o Hanson məsələn təzə gəldi, onda hələ bəlkə də dərk eləmir ki, bu yığıma komandadır, bu bayraq üçün oynamaqdır, bu gün e, bu oyuna köklənmə hansı səviyyədə olmalıdır, bəlkə də ona çatmadı ki, amma o, o o şeyləri göstərmək üçün, o aşlanmaq üçün hə kapitan olmalıdır və hamı da ki, ona qulaq ası, adi adi yeməydə hansı bir kəlmə sözünlə artıq nasıl o, o oyuna köklənməyi həll eləməyə olur. Hansısa çünki o komandanın içində məşqdə hər dəfə oyun üçün yanında olmur. Adimsən oyuna qabaq, nəmiş şəhərə çıxanda, təbii. o avtobusla gedəndə orada elə bir vəziyyət olur ki, orada təbii. nəsə bir sözlü yeyir və yaxud nəsə bir ifadə bildirir. Belə-belə şeylər, çox xırdə şeylər kimi görsən də onlar. Amma belə xırdə şeylərdən böyük, bəli, böyük hansısa oyunçunun məsələ taxta kök oyuna köklənməsi yoxdur bəli bilirik bu gün heyətdə deyil çox belə məsəl ölüb açılıb ki belə deyim qadağası ki oyunda da elə vəziyyətlərdi ki yəni hə, mənə oynatmadı amma məsəl kapitan həmsa yeddi həmsa söz deyə bilər o, o həvəslə gözləyəcək ki bir dəfə mənə çıxatsın buraxsın meydanda mən subayını həll edəcəm yəni çox belə detallar var. ona görə vacib liderdə olmağa çox vacibdir sizin yığımada hansı səviyyədədir deməyim ki, siz indi komandanın içini bilməlisiz mütləq. Komanda da ən xeyrdə detallı olur ki, biz qırağdan baxan adam çox şey danışa bilər. Hansı səviyyədədir mən bilmirəm, amma ki indi məsəl bir oyunçu deyə biz başlayıb hər şeyi tənqid eləyək, o da düz gəlmir. E, çünki e, bizim Maksim o şey bu gün də oyunda tutaq ki, o maks, e, Maksimnin həmin açılmaz məsələsi Bəli. və çox a, həmin azarkeşlər sosial şəbəkədə Maksim üstünə çox getdilər. Mən onda qeyd elədim ki, tələsməyə futboldu. Təbii. Bəlkə Maksim gol vuracaq, biz udacağıq. Elə də oldu da Maksim gol vurdu və biz qalib geldik. Oldu Maksim, oldu təzədən ə gəhdəmancık belədir ki, futbolda bir də oyundan ölsməyək. Amma ki, bəli, bizim çatmayan üzü istəmirəm. Sadəcə məsələ nədir? Oyun yox idi. Bizim o, mən dedim mə, bəli, oyun yox idi və təbii ki, mübarizə yox idi. Oyun istəy yox idi. Oyun istəy olmalı idi ki, oyun olsun. Siz məsələn o seçmə mərhələdə belədir ki, oyuda tutaq ki, 6 səbətdən çıxır, 5 səbətdən çıxır komanda ilə. Sənin qrupunda İtaliya kimi, Türkiyə kimi, İsveçə kimi, Belçika kimi komandalar olur. Sən istəy ilə nəslə gəlməsi. Onda nə qədər istəsən də ustalıq həllidir. Amma Millətdə Liqasında yola divizyon divizyonu və aşağı-yuxarı komandalar səviyyədədir. Deyə, bu yerdə ustalıq səviyyəsi də eynidir və burada istək tox vacib. Məsələn, o seçmə mərhələdəki istək tutaq ki, Məsələn 5-ci faktordursa, burada istək 1-ci faktordur. Çünki ustalıq səviyyəsi, məsələn Lüksemburqun bir az ustalıq, yaxşı səviyyəsi yaxşı olan oyunçuları var. Hansı ki, Türkiyə çempionatında oynayıdılar, Almaniya çempionatında, Rusiya çempionatında oynayıdılar. Onların oyununda dərhal hiss olunur ki, bu, bu komanda 3-4 dənə yaxşı oynayan futbolçu var. Artıq oyunun gedişindən hiss edirsən. Ona görə də bu elədir ki, istək burada çox vacibdir. Çox o dəqiqə istilənəcək ki, məsələn bizim Monteneqro ilə Çaynaqoriya ilə oyunda, hə, e, Monteneqro ilə oynanan oyunda Həmin istəy vacib amil idi ki, bu çatmadı. O istəy bizimkilərə çatmadı ki, bilmirəm, yenə də mən onu başqa şeyə bağladım, bayaq dediyim kimi. İndi ola bilər ki, ona bağlı. Buyurun cəsirəm. E, i̇stəy nəyə görə ön planda olmalı idi? Çünki meydanças səviyyəsi də, yəni o değildi ki, yəni orada həmişə yaxşı futbol oynaya bilərsən. Çünki 3 top arxa-arxaya pas vermək biraz qəliz məsələ idi, çünki otoriti bərbad vəziyyətdə idi. Yəni mən Televiziyonda mən gördüyüm qədər belə idi. Daha dəqiqliyə görə bilmirəm. Yəni orada yəni o planda istəy olmalı idi. Səbəb də qeyd elədi. Aşağı, yuxarı, eyni səviyyədədir bütün komandalar. Yəni burada hansısa ustalıqdan söhbət gedə bilməz, yəni bu o günkü oyunda. Aslında mən video görünsə də, birazın bir açıqlaması ilə bağlısən. Qurbanın məbəyə qeyd eləmək yadıma çıxdı. Oyundan əvvəl artıq Əli Qurbanın zədəli olmağı haqqında söhbət var idi ki, Əli Qurbanı bəli, Əli Qurbanı zədəlidir. Ki, o oyuna ə, tam, tam hazır deyil oyna. Onunla belə onu oynatmağa çalışacaqlar. Yəni biz artıq o xəbərləri alırdıq. Yəni bu 100% hazır olsa belə mən onun şeidayevdən üstün olduğunu düşünmürəm. 100% hazır ol, olsa belə. Amma fiziki sağlamlığı 100% hazır olmadan belə onu belə oyuna e, at. Çox gözəl qulladınız fikrimizcə. Yəni oyundan əvvəl biz bilirdik ki, ki artıq Əli Qurbanov Zədasov tam hazırdır. Zədasov tam hazırdır. Və ondan sonra gətirib oyuna qoymaq və indi də oynayıb oynamayacağı oyuna. Əli Qurbanı belə oyunçu deyil ki, biz oynamasın, nəyin hesabına olur olsun, biz onu oynatmalıyıq. Yəni belə oyunçu deyil. Hələ heç nə eləmir bizim digər komandamızın. Bu tutsun, qayıtsın 3-4 gol vurub. O da hələ, belə futbolsuz da çox görmüşük ki, davamı nə olacaq, hələ bəlli deyil. Ona görə də indi oynayıb oynamayacağı sual altındadır, çünki zədəsi son anda bilinəcək bu Təmkin Xəlidzadı. Hə, mən deyirdim ki, Təmkin üçün oynasa çox xeyir verə bilər Təmkinə. Amma Əli Qurbanı niyə oynasın? Cəhə, belə bir belə bir şey varsa Yəni ki onu oynadmaq risq atmaq ehtiyacı yoxdur. Yəqin ki burada Şeydaevin oynadmaq daha düz yə olacaq. Bütün bunları nəzərə alıb sabahki oyundan nə gözləyə bilərik? Mən düzü bir də e, bədavi olmayanından sonra bədavi Maksim bədavi olmayanından sonra e, daha yə çox yə mən yə narahatam bədavinin yerinə Elvin Bədalovun oynayacağından biraz narahatam. Yə bəli, çünki çox olsaydı Maksim hazır olsaydı çox ki moxim. Maksim oynaya bilərdi mərkəzi müdafiəçi oynaya bilərdi və yəni həc üçüncü seçimdir belə deyim. Bədavi birinci seçimdir. Bədavi üç mərkəz müdafiəsindən hansısa nəsə olsa maksimum oynayacaq mərkəz müdafiəçisi oynayır, açıqlamasına deyim. İkinci seçimdir, o da yoxdur. Elvin Bədəlov üçüncü seçimdir biz çox vacib oyuna məcbur, ən vacib müqtelilərdən birinə 3-cü seçimlə çıxmalı oluruq. Yəni yə, ki mən elvinin pis yaxşı futbolçu oynamaqdan no, çəyiqdən yəni yox. Yə, Ümid edirəm ki mən, ən yaxşı oynayacaq. Mən inşallah in, in, inandıram ki ilk oyunu da o əsas yığımada və istəyəcək ki nənəsə yadda qalsın və bir nə çox Ama yaxşı. Elvin şey, mövqeyidir ki çox ə, vacibdir əlis. Futbol dili ilə desək özünü həm mövqeydə o ə, yandıra bilər bəlkə çox çətin mövqedir. Bir şey var ki birdə bəlkə də bəlkə də deyə biraz onu nəzərə alıb ki İ e, Sumqayıt 3 mərkəz müdafiəsi ilə oynayır və Elvin Bədalov 3 mərkəz müdafiəsindən oynamaq sisteminə alışıb o bəlkə o, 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 o bəlkə onu nəzərdə tutdu. Çünki Elvinin mənə fikrimdə daha yaxşı hazır olan oyunçular var yığımada bu dəqiqə, amma çox güman ki, 3 mərkəz müdafiəsi ilə Sumqayıtda oynamağı bu da həll edici faktdur olub. Və bir də Azər Salahlının bəlkə də yoxlamaq olardı, çünki onun da göstəricilər imkan verir ki, mərkəzi müdafiəçi kimi yoxlanmaq lazım amma həmin yerə oynayacaq. Əlbəttə ki, yenə deyəndə yəqin ki, ab, Abbas sağda oynayacaq və sağda heyət baxımından Azad səlahlı solda oynayacaq. Sol müdafi müdafiəçi kimi yaxşıdır, yaxşı keyfiyyətləri var, oynaya bilər. Amma yenə də biz onun yarım müdafiədə yoxlamalı olsa, orada biz Azad üçün yenə çox çətin olacaq. Cavid, siz necə düşünürsüz? Sabah biz kiper komandası hansı ki qrupun hazırda sonuncusudur. H hesabında sıfır xalı var. yeri gəlmişkən bu məqamda təbii ki Kipr komandasını ə, motivasiya edəcək ki, yəni onlar hazırda çalışacaqlar ki, ilk xal və yaxud da xallarını ə, qazansın. qazansın. belə yerə gələn oyunu bəlkə qazanırlar. elə baxırlar. belə fikirləşə bilərlər və ə, bütün bunları nəzərə alsaq, ə, sabah milli komandamızdan hansı oyunu gözləyir və nəyin hesabına milli komandamız sizin fikrinizcə Kiprə qalıb gələ bilər? Düzdür, heyətla bağlı, yəni həqiqətən də sıxıntılar çoxdur. Yəni vurğuladınız, təkrar mən vurğulamaq istəmirəm. Heyətimiz də sözün açığı, yəni o qədər də mən belə düşünürəm ki, geniş deyil. Yəni təcrübəsiz futbolsa daha çoxdur. Məni şəxsi fikrimdir, yəni razılaşmaya bilərsiz, yəni və yaxdı az azarkeşlərimiz. Oçu ki, qaldı kiperlə Sadəcə olaraq, mən bir şeyi vurğulamaq istəyirəm ki, Kipir komandası ilə oyunda qələbə qazandığımız oyunda ikinci hissədə komanda Kipir komandası yaxşı oynadı. Bilmirəm, Səbəbov fikir verdi, vermədi. Onlarda ə, bir gənc oyunçu var idi, hətta necə nə oyunçu, biraz. Qafız öndə idi, fərqli təhlükəli vəziyyətlər. Oyun girişindən də sonra daha çox ə, Kipir komandası hücum eləməyə, ard-arda hücumlar, məntiqli hücumlar var idi, hətta deyə bilərəm ki, yəni o seçilirdi əgər onlar bizi daha yaxşı analiz eləsələr və yaxud da ə, onlarda o ikinci hissədəki oynadıqları oyunu düşünüb, yəni özü-özünə açsalar, düşünürəm ki, bizim üçün biraz çətin olacaq. Çünki heyətdə də yenə deyirəm problemləriniz var. Yəni əsas oyunçularımızdan da elə maksimumda oynamır. Ə, i̇nşallah ki, yenə qələbə arzu edəyik. Yəni Üçüncü bayramlıq oyun oynayırlar, vətənmiz üçün oynayırlar. Yəni burdan hər birinə, yəni uğurlar arzusuda edirəm. Yəni hər zaman olduğu kimi qələbə gözləyirik. Əllərindən nə gəlirsə onu verməyə inşallah çalışsınlar. Bir fakt da var ki, turnir cədvəli baxımından bu oyun heç də lazımсыз oyun deyil bizə. Biz, biz bu səbəb qalıb gəlib 6 xala çıxatsaq və Monteneqro, Luksemburg oyununda hətta mümkün heç etsə belə yeniden ilk pilləyə bizim ittiamımızda mətnə belə ev verir. oyunumuz qalib. Nə ola bilər ki, oyun Bakıda hətta olsun və Lüksemburgla səfər Hı. oyunumuz qalib. Yani Lüksemburga qarşı ya belə bir dəhşətli fərizə, e, çox güclü rəqib deyil, yəni, oynamaq olar. Ona görə çox bəli. vacib Həl oyun. Hələ bizim üçün ailəli qrupda hə, təbii ki bizim üçün də bu, bu oyundakı ala biləcəyimiz 3 xal turnir cədvəli baxımından çox vacib olacaq və biz Kipri səfəridə qalib gəlmişik. Biraz psixoloji üstünluğumuz var. Yüzü Kiprin vəziyyəti də istəyən Doğru o da gəncəştirmə prosesi gedir, nəsə dəyişmə prosesi e, baş verir. Qrupun outsaydı idi, komandanın vəziyyətidir, hazırki vəziyyətidir, heyətidir. Yəni imkan verir ki, biz onlara qələbəyəcəyik. Yəni qələbə haqqında düşünülməyə belə bizə deyim ki, imkan verir. Düz sözdən final oyunudur bizim üçün də, belə deyək. Yəni bəli. sonuncu şans. Çox vacib, yəni, bəli. Belə udmasaq aytdıq. Tamamilə yalnız qələbə. Qələbə olmadı, təqdirdə ində də ligası. Bu bu oyunda udmasalar o birinci olduqlar 3 xalda elə bil ki havaya soyulmuş olacaqlar Hım. o mənada. O çox vacib 3 xaldır biz. Yəni ehtifaf eləmək lazımdır ki biz Kifirdən 3 xal, Səfərdən 3 xal ilə qayıdacağımızı çox adam gözləmədi. Biz özümüz bəlkə də heç çox da inanmırdıq. Amma ən vacibi elədir. Səgəli sen bu gün ikəndən əl alsaq ümidlə. Məlimsən bu gün evdə uzandıqdan sonra özü də səfərdən 3 xal gətirmişiksə indi heç olmasa o 3 xalı bəkiitmək lazımdır. Bu günkü 3 xalla ki 6 xal olsun ki biz qrupda nəsə iddia eləyə bilək. Çünki bu qalıb gəlməsək o 3 xal da artıq bizim üçün lazımsız bir 3 xala çevriləcək. Razıyam bu fikirdən. Yeri gəlmişkən o Millətlər Liqası ilə bağlı fikirlər səsləndirilir ki, bizim burada hədəfimiz, məqsədimiz nə olmalıdı? Millətlər Liqası bu dəfə final mərhələsinə vəsiqə vermir. Əgər istənilən halda mən, yəni bu fikirləri, şəxsi fikrimi bölüşmək istəyirəm ki, mən bu fikirləri bölüşmürəm. Mənim fikrimcə, ə, bizim milli komandamız Millətlər Liqasında ilk pillə üçün mübarizə aparmalıdır. Fərq yoxdur burada ə, final mərhələsinə vəsiqə var və yoxdur da ə, yoxdur bu mənim fikrimdə. Yəni əgər şans varsa, biz birinci yer tuta bilərsə qrupda, niyə də biz birinci yer üçün mübarizə aparmaq. Yəni o baxımdan demək istəyirəm ki, yəni bəzən deyirlər ki, Avropa çempionatının seçmə mərhələsinə hazırlıq baxımından, üzr istəyirəm, Dünya çempionatına seçmə mərhələsinə hazırlıq baxımından, milli komandanı formalaşdırmaq baxımından bir sınaq poligonu kimi baxanlar var. Mən bu fikirlə razı dəyirəm. Çox qısacə olaraq hər kəsin bu məsələyə bağlı fikirlərini yox, almaq istərdim. Mən düzü, düzdür, düzdür, oynadığın bütün turnirlərdə qələbə üçün oynamalısan. Hətta bütün oyunlarda bu yoldaşlıq oyunu olsa belə, yox, oynamalısan və bizim üçün bu tonu bu oyunda o da o da o da hətta vacibdir ki biz yeni yığıma formalaşdırıq və yeni yığıma formalaş yığmanı uzaqca formalaşdaza bilmərik. Yəni biz o indidən o komandaya udmaq üçün udmağı formalaşdırmalıyıq və qalib olmalıyıq. Bizim yığıma komandada məsələn bizim qapıcımız Göç Əminbəlayevin 25 yaşı var. Orada Bəhloğlu 23 yaşı var, Anton 23 yaşı var, Camalovun 24 yaşı var, Saidovun Ramı Ramı şey dəyil olsun. Bəli, o 98-ci il doğulub 22 yaşı var. Rəhim Sadıqovun İnisiativə səhvə ehtiyatda bizim İsmail İbrahimli var hansı ki 98-ci ildir. Amin Seyidiyev var 98-ci ildir. Yəni çox gənc yəni, bu artıq bir heyətimiz ki nəyə saatı hazırlanmalıdır və o da ucuza-ucuza hazırlanıb bilmərik biz indi yəni onları. E. Onlar da mütləq qələbə ilə hazırlaya bilərik gələcəyə. Ona görə belə yəni, yəni lazımсыз oyun yoxdur mün, belə deyim. Turnir yox iştirak edirik biz. Yəni yoldaşlıq görüşləri səviyyəsində yanlışılmamalıdır. Yox, yəni, hətta yuxu yoldaşlıq görüşü olsa belə o yerdə yəni qələbə üçün oynamasan heç meydan çıxmağa dəymir cavab qısacə olaraq sizin də fikirlərinizə alaq. Qısacə <laughs> olaraq. <laughs> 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 yəni əsas odur ki, ıı, bütün indiki bu rəqiblər bir-birinə necə deyim, bir baş üstün rəqib bu e, dəqiqəyə aşağı aşağı görə aşağı-yuxarı eyni səviyyəli komandaya görə, ona görə yəni haqlı olaraq, yəni ilk pillə üçün mübarizə aparmalıyıq, deyidir hər zaman. Yəni də biz özü bu sözləri demişdi yerə gəlmiş. E, yəni haqlı o, yəni burada da yəni biz e, birinci yer üçün mübarizə aparmasaq, biz harda aparacağıq? Yəni hansısa elə bir çempionatmı deyim, bir şey varmı ki, yəni. Çünki əvvəllər baxırdım qrupumuza düşürdü Portuqaliya məsələn, Rusiya tər sezonu, Almaniya düşürdü. Yəni artıq hər şey aydın olurdu bizim üçün. Hətta elə bir ki, əlinizi üzürdün 6 xaldan Məsəlçün, Yə, maksimum 3-4-cü yerə mübarizə apardı. 7-8 xalını Prosneskin vaxtında maksimum topladıq. Yəni toplaya bilərdik. Amma indiki halda yəni gərək nəticəni verəydi. Yəni. Hı -hı. Təşəkkür edirəm hər birinizə maraqlı fikirlərinizə görə. Biz isə Bozmanc veriləşində növbəti buğlaşımızın sonuna gəldiyik. Ümid edirik ki, sabah milli komandamız uğurlu nəticə imzalatacaq. Qələbə ilə sevindirəcəy bizi. İnşallah. Yenidən görüşməyə ümidlə sağ olun, sağlam qalın.